Şahinlə İlham Əliyevin bir saatlıq müsahibəsini başdan sona qədər diqqətlə izlədim. Sizə deyim ki, bu bir saat Qaradağ-Kürdəmir arası magistralla səyahətdən daha yorucu, darıxdırıcı və monoton oldu. Bu da təbiidir. Əliyev real mənzərəmizlə bağlı suallara hazır deyil. Mirşahinin də o cür suallar verməyə ixtiyarı və cəsarəti çoxdan əlindən alınıb. Sahibənin cəmi bir maraqlı anı var. O da Mirşahinin sayəsində. Deyir ki, bəs cənab prezident 90-cı illərin əvvəlində turistlərin gözündən Azərbaycanı gizlətmək lazım idi ki, gəlib görməsinlər. İndi isə turistlərin ayağı altında qalmışıq, çünki ölkəmiz cah-cəlal içindədir. İndi isə onları xəttə saxlayıb bu fikrə münasibət qoyaq. Birincisi, Mirşahin düz deyir. Turistlərdən Azərbaycanı gizlətmək təşəbbüsü ölkəmizdə olub. Amma 90-cı illərdə yox, elə indi Əliyevlərin zamanında. Necəsini deyim? Böyük magistralların kənarında milyonlarla xərç hesabına tikilən mənasız hasarları çoxunuz görmüsünüz. Sizcə onlar nəyə görədir? Onların bir missiyası var. Ətrafdakı miskin mənzərəni ucuz yolla kənardan gələnlərə, qonaqlara, turistlərə nümayiş etdirməmək, gizlətmək. Təkcə son 10 ildə ölkəyə 150 milyard dollardan çox pul gəlib. O pulla samballı 200 dövləti təzədən tikib çiçək etmək olardı. Bizə isə qalan Bakının bir neçə hissəsinin kafel metlaqla bəzədilməsidir. Hətta Bakını belə onlar dünyanın 2-3 səliqəli şəhərini görən turist üçün cəlb edici edə bilməyiblər. Kimin yadından çıxıb xatırladaq. Avroviziya oyunları zamanı Əliyevin köməkçisi Əli Həsənov çıxıb, az qala jurnalistlərdən ağlaya-ağlaya şikayətlənirdi ki, görün bunlar necə pis adamlardır. Şəhərin mərkəzi qalıb, turistləri aparıb mərkəzdən kənardakı küçələrin vəziyyətini göstərirlər. Oradakı səliqəsizliyi nümayiş etdirirlər. İkincisi, 90-cı illərin əvvəlində Azərbaycan müharibə şəraitində idi. Dövlət onda turist dərdi çəkmirdi, döyüş aparırdı. Büdcədə də neft pulları indiki kimi fontan vurmurdu. O vaxtlar ölkə qanlı qadalı günlər yaşayanda, döyüşlər gedəndə, şəhidlər qəbul olunanda İlham Əliyev bizneslə məşğul idi. Mirşahin isə Azərbaycanda idi. Gərək Əliyev bilməsə də, o bunu biləydi. Və sonda, ola bilər ki, Azərbaycan son illər turistlər üçün cəlb edici ölkəyə çevrilib. Amma bir halda ki, ölkə öz vətəndaşları üçün cəhənnəm əzabına dönübsə, milyonlarla insan öz ev eşiyini atıb yaxın uzaq ölkələrə qaçmağa məcbur qalıbsa, qaça bilməyənlər isə öz evində qərib kimi yaşayırlarsa, o turistlərin zövq-səfasından kimə nə?